30 qoyunun qazancı 100-150 qoyunun qazancından daha sağlam, daha da garantilidir. Biraz arpa, biraz qarğıdalı, biraz da günabaxan jımıxı yonca və samanın yanında əlavə etdikmi bu iş bitdi. Nə qoyun otar, nə çoban tut, nə vaxt itir, nə əsəb keçir, nə də ziyan et. Salam dostlar, bu cür sadə bir yer düzəldib 30-40 qoyuna baxmaq, səhər axşam otunu, yemini, suyunu verib, gedib öz işinlə, gücünlə məşğul olmaq 100-150 qoyunun qazancından daha sağlam və daha garantiyalıdır. 100-150 qoyun üçün məcbur ferma şəraiti qurmalısan, çoban tutmalısan, ya biri ilə şərik olmalısan. Bu da böyük bir risk, stres, əsəb. Amma həyatında şəraitini qur. 20, 30, 40 qoyunla olsa süd qoyunu lap super olar. Olmadı da yerli, yaxşı ət bala verimi olan cinslərdən al, əlavə qazanc yerin olsun. Bu video böyük fermerlər üçün deyil. Xırda təsərrüfat qurmaq istəyənlər üçün hazırladım. Yanlış anlaşılmasın. Təbii ki, 1000-2000'lik bir sürü üçün bu sözlər aid deyil. O artık bir biznes sayılır. Kanalımda olduğu kimi videomda da orta və aşağı gəlirli insanlar üçün hazırlayıram. Loru dildə desək, özüm kimi fəhlə sinifi insanlar üçündür mənim kanalım. Kasıbın qadasını alım. Zaten varlı mənim videoma baxmaz. Heç baxmasınlar da. Nəysə dostlar, keçək mövzumuza. Dediyim kimi, heç çox pul xərcləməyə gərək yox. Belə bir sadə sistem həyatında qurub, əlavə qazanc üçün başlamaq. Gələcəyi Allah bilən məsləhətdir. İstəsən böyüyü ferma edərsən, istəməzsən də elə bu cürdə Allah bərəkət versin, pis deyil, deyib davam edərsən. Yemləmə məsələsinə qaldıqda şərhlərdə baxıram ki, bu məsələni gözünüzdə çox böyüdürsünüz. Əvvəl videolarda izah etdiyim kimi yoncanı, samanı sezonunda alsan, nə gözünə görünməz, nə də əlavədən artıq xərc etməzsən. 30 qoyunla başlayacaqsansa, olmasın 30, olsun 25. 5 qoyunu az al, otu, yemi, samanı al, tədarikin olsun. Bir qoyun da əksik al, onu da ver ot, yem, üydən makinaya. Çünki bu sistem artıq qapalı sistem olur. Qapalı sistemdə də mütləq ot, yem, üydən lazımdır ki, məsrəf etməyəsən. Samanı bol elə, bir yoncaya 2 saman qat, üyüt davamlı qarşısında olsun. Axşamlar da ot qarışımını qoymadan əvvəl yem qarışımını ver, bitdi getdi. Yem qarışımında da çox stres eləmə. Qoyun başına normal günlərdə 400-500 qram qarışım artıqlaması ilə yetər. Doğum əvvəli və doğumdan sonra artırıb 600-800 qram edərsən. Bir də flashing etmək istəsən, onda da buğda əlavə edib 15 gün versən yetərlidir. O ki qaldı qarışıma, bu 400 qram üçün 200 qram arpa, 100 qram qarğıdalı yarması, 100 qram da günabaxan jımıxı yetərli bir rasyondur. Bir qoyun, yəni yerli cins 3 kilo yarım yem yeyər. Çox yeməz. Onun da təxmini 3 kilosunu yonca, saman qarışığı etsən, 400-500 qram yem yesə yetərlidir. Damazlıq saxlayıb bala satacaqsansa, qoyunu elə həddən artıq kökəltməyə gərək yoxdur. Hətta çox kökəlsə bala verimi aşağı düşər. Bir rejimə salırsan, deyim ki 30 qoyunun var, 90 kilo ot, 15 kilo yem yeyəcək, o 90 kilonun 40 kilosunu yonca, 50 kilosunu saman üydüb, onu da 2 yerə bölüb səhər axşam qablara doldur, nə o qoyunun mələməz, nə də ac qalmaz. Amma su qabını elə et ki, davamlı qarşısında təmiz su olsun. Qoyun haqqında bilmədiyiniz bir sirri deyim ki, qoyun heç vaxt sudan ötürü mələmir. Az qalsa mələşər, bala üçün mələr, amma su üçün heç vaxt mələmir. Bu da pis bir şeydir. Sənin xəbərin olmur ki, qoyun susayıb ya yox. Qoyun içdən içə susuz qalarsa özünü yer. Hə dostlar, bu cür bir sadə sistem quran adam başqa bir yerdə işləyə bilər.
sənin uzağı gün ərzində 2 saatın heç getməz bu qoyuna sərf etməyə. Bir yaxşı cəhətini də deyim ki, bu qaydada həftədə bir dəfə altını təmizləmək də yetər. Qapalıda yemlənən qoyunun altı quru qalır. Davamlı quru yem, quru ot yediyindən altı quru olur. Quzularda ən çox görünən ishal xəstəliyi riski də olmur. Başqa bir sürü ilə təmas olmadığından ümumi xəstəliklər riski də 50% az olur. Hər kəsin bildiyi kimi qoyun çox gözə nəzərə gələn bir heyvan olduğu üçün qapalıda bu risk də olmur. Bir də bir şey deyim ki, bu sistem tək qoyunda deyil, keçi təsərrüfatında da çox yoxlanılıb. Çox yaxşı nəticələr alınıb. Qoyun deyil, keçi istəsən eyni sistemini işlədə bilərsən. Keçi üçün də süd keçisi məsləhət görərdim. Əgər maraqlı olarsa şərhlərdə bildirin. Gələcəkdə keçi üçün də ayrıca video hazırlayaram. Sona qədər izləyin, sonda yem rasionlarını yazılı şəkildə göstərəcəm. İndi isə gələn videoda görüşmək ümidi ilə xoşça qalın.